Herkese salam dostlar. Kanalıma və videomə xoş gəlmisiniz. Videonun başlığından da gördüyünüz kimi, bu günləri özümüzü sevməkdən bəhs eləyəcəyik. Nəzərinizə çatdırmaq istəyirəm ki, mən bu barədə heç bir şəxsi inkişaf kitabı oxumamışam. Sadəcə özünü sevməyi, özünə güvənməyi, özünü tanımaq barəsində qarşıma çıxan məqalələri oxumuşam və fikirlərinə güvəndiyim YouTuber-lərin e, YouTube videolarına baxmışam sadəcə və öz şəxsi təcrübələrimdən yola çıxaraq bu gün bu videonu sizlər üçün çəkirəm. Videonu izləyəcək olan hər kəsə indidən öz təşəkkürümü bildirirəm və keçək videoya. Hər nə qədər özünü sev, özünə güvən özünü tanı kimi ifadələr bir-birindən fərqli kimi görünsə də əslində hər biri bir mənaa gəlib çatır yəni özümüz. İnsanın özünü sevməsi və özünü güvənməsi üçün ilk növbədə özünü tanımalıdır. Nəyi sevib, nəyi sevməyəcəyini bilməli və öz sərhədlərini belə deyim də çizgilərini çəzməli ki, mənim belə deyək qırmızı nöqtəm budur, bundan oyana sən keçə bilməsən, halbuki digər insanlar O insana qarşı hörmətsizlik eləyəndə, sizə qarşı hörmətsizlik eləyəndə, siz özünüz də fərqinə varırsınız ki, artıq bu insan həddini aşıb və siz ona öz e, belə deyim, həddini bildirəsiz ki, sizə hörmətsizlik olunmuş olmasın və siz də öz dəyərinizi bilmiş olasınız. Tanın özünü, özünü tanıması böyük bir dəryadır, hansı ki, insan özünü tanısa, bütün yer üzündəki bütün insanlar özlərini tanısalar, hər kəs öz sevdiyi işdə işləyər və daha xoşbəxt bir dünya var. Ancaq bu biraz itopik səslənir. Ee, ona görə ən azından özünüzü sevmək üçün, yəni özünüzü sevməyi və özünüzə dəyər vermək istəyirsinizsə, bu yola çıxmaq istəyirsinizsə, ilk öncə özünüzü tanımalısınız. Nömrəm və keçək digər maddəyə, hansı ki, növbədə özümüzü sevmək demək sevdiyimiz bir şeylər eləməkdir, hansı ki, əgər siz kitab oxumağı sevirsinizsə, e, kitab oxuyun. <laughs> Yəni ətrafınızda da kitab oxumağı sevmən insanlar olsun ki, siz bir-birinizlə müzakirələr eləyəsiniz və bu barədə danışasınız. Özünüzü sevməyin ən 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 yaxşı cəhətlərindən biri ondan ibarətdir ki, siz özünüzü tanıyanda, özünüzü sevəndə ətrafınızda da təbii ki, 100 fikirlər eyni olmur, ancaq Ən azından sizə yaxın düşüncəli insanlar olur, hansı ki, onlarla vaxtınızı daha səmərəli və daha yaxşı keçirdirsiniz. Düşünməyiniz, davamlı olaraq özünüzü kimlənsə müqayisə etmək, özünüzü, yəni bunu eləyirsənsə özünüzü sevə bilməsiz. Çünki sizin yarışma halında ola biləcəyiniz tək insan yenə də və yenə də özünüz ola bilərsiniz. Özünüzün əvvəlki halınız, ən yaxşı versiyanıza keçmək istəyirsinizsə Dünənki halınızdan daha yaxşı olmaq istəyirsinizsə, sadəcə özünüzlə yar yarış halında olmasınız, təbii ki özünüzü incitmədən. Ancaq qonşunuzun qızı ilə, Instagramda gördüyünüz hər hansı başqa bir qızla və ya xuddaki küçədə gördüyünüz bir qızla və yaxud da sevgilinizin köhnə sevgilisi ilə falan özünüzü e, belə deyim müqayisə eləməyin çünki siz bir möcüzəsiniz və bir dərəcəsiz. E, özünüzü başqalarına oxşatmağa çalışmayın və bu sözümə güvəninki hər kəs amma hər kəs öz olmağa çalışsa bu dünyada hər kəs fərqli olardı. E, təbii ki birində bir look, look, look bəyənirəm görüntüsünü. Diri hə bu uşaqlarla bu köhnəy kombinləsəm qəşəng olar, mənə də yaraşar. Bunlar tamamilə başqa bir şeydir. Mən demək istədiyim şey xarici görünüş və dəyişdirə bilməyəcəyimiz xüsusiyyətlərimizdir. E, Hansı ki bir insanın burnunu, dodağını, üzünü qısqanmaq, onun maddi vəziyyətini qısqanmaq, qısqanmaq deyəndə mənca hər kəsə nə, nəyi dediyimi başa düşdü. Təbii ki, ıı, yenə də deyirəm, ım, heç kim, yəni doğulduğu gündən qaranlıq otaqda tək qalıb, hə bunu mən icad elədim. Ətrafımızda belə bir insanlar ola bilər, amma saylandır. Yəni demək istədiyim ondan ibarətdir ki, bir şeylər kimdənsə nə isə görüb bəyənib onu eləyə bilərsiz. Ancaq insanın özünə xas aurası olması, insanın özünə xas enerjisi olması bu tamamilə başqa bir şeydir və hansı ki siz bunu pulla ala bilməsiz mənca özünün bir aura aura-ya sahib olan e, qızlar və oğlanlar mənim nə demək istədiyimi çox yaxşı başa düşdülər e, və yenə yəni təkrar eləmək istəyirəm ki siz bir möcüzəsiniz və sonsuz varlıqsınız özünüzü heç kimlə amma heç kimdən müqayisə etməyin Sadəcə özünüz özünüzlə yarışın, dünənki halınızdan daha yaxşı olmağa, ən iyi versiyanıza dönüşməyə çalışın. Və bu arada qısaca aksestən bir şey demək istəyirəm. E, bu cümlədən istifadə edərək cümlələni aşağı hissəyə qeyd eləyəcəm. Gün ərzində bu cümlədən istifadə eləyərək ən yaxşı versiyanıza çatmağa daha bir addım öndə gedə bilərsiniz. Cümlə budur: "Ən e, iyi versiyonuma dönüşməmi əngəlləyən hər şeyi qəziyönkəri yıxıb yaradımı iptal edirəm." Bu adumeidiki sizin ən yaxşı versiyanıza Çevrilmeyi imkan, çevrilmeyi e, mane yaratacak her şeyi yıkıp yaratımını iptal ediyorsunuz. E, bu maddede de böyle Özümüzü sevmək demək özümüzə qayğı göstərmək deməkdir. Biz özümüzə qayğı göstərib özümüzü əl isində tuturuqsa, özümüzü soyuqdan, yağışdan, qardan qoruyuruqsa, qalın kurtkalar alırıqsa ki, üşüməyək, özümüzü bizə zərər verən insanlardan da qorumalıyıq və bu çox ciddi bir faktordur. Hansı ki, məktəbdə və universitetdə və iş həyatımızda bizə daha çox Belə deyərdim, indiki vaxtda psixoloqi, amma ola da bilər ki, fiziki cəhətdən şiddət göstərən insanlar həyatımıza girsin. Bacardığımız qədər onlardan qaçmalıyıq, onlardan uzaqlaşmalıyıq. Çünki onu nəzərinizə çatdırmaq istəyirəm ki, dostlar, toksik insanlar, zərərli insanlar hamının həyatına gəlir və gedir. Əhəmiyyətli olan sizin o toksik insanlara verəcəyiniz reaksiyadır. Başa düşə bilirsiz nə demək istədiyimi? Yəni Siz özünüzə sual verməyin ki, niyə bu insanlar ancaq mənim qarşıma gəlir. Bunun günahkarı, günahkər demək, səbəbkarı sizsiniz. Çünki bu günəş hamının evinə dəyir, ancaq bəzilərinin evində pərdə var, bəzilərində yox. Yəni toksik insanlara günəş deyən yeganə insan da mən ola bilərəm, çünki yəqin ki, onlar da toksik olmaqlarını özləri seçməyiblər, amma yenə də Yo yo heç səhv deyilməyəndən sonra məmnunam. Bu arada dostlar, burada videonu edit edirdim və e, bu şeyi nəzərinizə çatdırmaq istəyirəm ki, e, insanlar toksik olmaqlarını özləri seçirlər əslində. E, yəni belə deyim, uşaqlıq travmaları falan ola bilər, ancaq <laughs> <laughs> Amma yenə də deyirəm, e, toksik almaqlarını özləri seçirlər. İstəsələr toksik olmazlar. Toksik olularsa, deməli özləri seçirlər. Yəni bu sizin probleminiz deyil. Həyatınızda sizə zərər verən bir insan varsa, oturub niyə bu insan mənə zərər verir? Niyə ancaq mənə zərər verən insanlar həyatıma girir kimi neqativ sualları evrəmə kainata göndərmədən əsə, oturun bir özünüzü sorulun. Ola bilər ki, sizin traumalarınızla əlaqəli o insanda hüzur tapdığınız bir şeylər var. Düşünürəm, çünki bu psixoloqların daha yaxşı biləcəyi bir mövzudur. Sadəcə və sadəcə videonun əbəldə dediyim kimi mən sizimlə şəxsi təcrübələrimi bölüşürəm. Yəni belə insanlar iş yoldaşınız, sinif yoldaşınız və yaxud da kesisə səbəbini bilmədiyiniz bir şəkildə sizə pis davranan bir insan görürsüzsə, onu o həddini bildirin və sizə belə davranmamalı olduğunu, belə davranmağa davam eləsə bədənlini ödəyəcəyini o insana nazikcə ə, etik qaydalar çərçivəsində ona bildirin ki, heç kim həddini aşmasın və heç kim sizi zəif görməsin. Ə, təbii ki, ona görə ilk öncə özünüzə güvənməlisiniz. İnsan bilmədiyindən qorxur. Əgər siz düzsüzsə, heç kimə qarşı səhv eləməməlisiz. Heç kimin malına, puluna <laughs> və ya qəsdəki Nəyisə gözlə dikməmişsinizsə və oğurluq eləməmişsinizsə, nə, pis bir şey eləməmişsinizsə, heç kim sizə pis davranmalı olmaz. Təbii ki, insan münasibətlərində gərginlik yaşanır, davalar, dalaşlar, sevgillilikdə, dostluqda, dostunu qısqanan, sevgilini qısqanan. Bu hallar normaldır. Ancaq yenə deyirəm, hörmət çərçivəsində söhbətlər olunmalıdır. Bu <laughs> bunu etməyimiz bəzən əm, çətin ola bilər. İnsan öz dəyərini biləndə, özünə hörmət eləyəndə ə, qarşısındakı insan da ona dəyər verir və hörmət eləyir. Əgər yox, siz özünüzə dəyər verdiyinizi düşünürsünüzsə, özünüzə qayğı göstərdiyinizi və özünüzü sevdiyinizi düşünürsünüzsə, bütün bunlara baxmayaraq qarşınızdakı insan heç bir şey eləmirsə, sizə dəyər vermirsə, sizə ə, psixoloji və yaxud fiziki şiddət göstərirsə, sizə o kalbəlin də dediyi kimi sizə bir mesaj yazmağa belə acizlik çəkən o insanları bir özünüzə bir yaxşılıq eləyin və o insanları həyatınızdan çıxardın. Gedin ancaq bilirsiniz necədir? İnsanın özünə hörmət eləməsi duyğularından daha önəmli olmalıdır deyə düşünürəm. Hətta bu bunu bir şəkildə görmüşdüm bu sözü və çox doğru bir sözdür. Məni ekstra bir sözdür. Təbii ki, sevmək, sevilmək, duyğularımız, hisslərimiz gözəl bir şeydir. Bizi biz eləyən, bizi insan eləyən hisslərdir. Amma ə yalnız o sevgi ki, bizə dəyərsiz hiss ettirilir. Amma o sevgi ki, bizə özümüzü önəmsiz hiss ettirir, bizə sanki nəyimizə çatmırmış kimi, biz zəyif, aciz lazımsız bir insanmışıq kimi o sevgi bizi ona istəyirsə yerə batsın o sevgi heç kimə lazım deyil o sevgi din biləsiz. Yəni belə de yəni. Bunun əlavə dostlar sizinlə paylaşmaq istədiyim özünü sevmə ilə əlaqəli sizin yenə yəni də deyirəm öz xətləriniz olmalı, qırmızı xəttiniz olmalı ki, bir insan bilmədən o xətti keçəndə ona nazikcə sarı kart göstərib sən bunu məni eləyə bilməzsən, bunu eləməyə haqqın yoxdur, çünki bu mənim qırmızı çizgimdir, deyə bilərsiniz. Əgər siz özünüz öz qırmızı xətlərinizi bilməsəz, qarşınızdakı insan da sizə necə davranmalı olduğunu bilməyəcək. Şəxsən öz adıma deyə bilərəm ki, ə, hələ özümü bildim biləni, yəni 6-cı, 7-ci sinifdən, bəlkə 5-ci sinifdən ə, özümə dəyər verməyi öyrənmişəm və bu get-getə artıb, ildən-ilə çevrilib baxanda ə, ə beledim yeniyetməlik yaşlarımda ki, indiki yaşımda da bəzən kimlər üçünsa yeniyetmə ola bilərəm. Ancaq mənə görə özümün yeniyetməlik yaşlarımda etərək-etər səfərlər elədiyimi düşünürəm və səfərlər eləməkdən qorxmayın. Sərf səf elə meydan qorxsaz düzə gedib çata bilməsiz, çünki insan nədir ki, gezməyi yığıla-yığıla öyrənir. Addımlar başlamaq, bir bot kimi qaçmağa başlamayıb, yığıla-yığıla yavaş-yavaş öyrənib və ıı, bütün hər şey olduğu kimi öyrənməyə başlayanda biz səfrlər eləyirik. Həyatda da belədir, biz səfrlər eləyə-elə öyrənirik. E, nə qədər ki ətrafımızda bizə məsləhət verən, bizə doğru özlərinin bildiyi doğru yola çəkməyə çalışan insanlar olsa da, təbii ki o insanlara belə deyim, vaxt ayırıb bizə məsləhət verdikləri üçün özlərindən təşəkkürümü bildirirəm öz adıma. Ancaq burdan da hər birimizə çatdırmaq istəyirəm ki, hər bir insan fərqli baxış bucağına malikdir və hər bir insan fərqli ailədə böyüyür, fərqli yerdə təhsil alır və hər bir insanın səhvi və düzü fərqli ola bilər. Yəni səndizün mənim səhvim ola bilər. Bu qeyiyyətə no normal bir haldır, təbii ki, başa düşən insan üçün. Demək istədiyim ondan ibarətdir ki, səhflərinizdən və qorxularınızdan qaçmayın, səhv eləməkdən də qorxmayın. Səhv eləmirəmsə, o zəfətən tutunamayanlar kitabında belə bir alıntı var idi. Hansı ki, orada deyirdi, boş bir divara pis şəkil asaram deyə heç şəkil asmamışam. Ee, <laughs> Bu əsər də çox belə deyim, dərin mövzulu olan dramatik cümlələrlə yazılmışdır. Sadəcə bel. Bən... Kimdir? Eyinən dostlar, qorxmayın, qorxularınızla üzləşin dediyim an taqanın <laughs> döyüləndə belə gözümə işıq tutulmuş doğuşan kimi baxmağım, e, təbii ki, dostlar, e, hər bir insan kimi o bəki də hər bir insan deyib bilmirəm. Yəni uşaqlığımızdan bəri bəzi travmalarımız bizdə qalır və biz psixoloqa getməsək, hər hansısa bir sessiya keçirtməsək, meditasiya eləməsək, özümüz özümüzə səahatmağa çalışmasaq, bu bunlar bizdə qalır. Bəzilərimizin səsə qorxusu olur, bəzilərinin qaranlığa, bəzilərinin köcəklərə, bəzilərinin insanlara. <laughs> yəni hər birimizin bu həyatda qorxduğumuz bir şeylər var. Və üreymli kimi döndür belə tup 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 tup. Evə dostlar, bu videonun mövzusu özümüzü sevməkdirsə, qızlar və yaxud oğlanlar heç bir fərqi yoxdur. Bu dəqiqə bu videonu izleyen hər kəsə burdan demək istəyirəm ki, bu həyatda özünüz üçün eləyib eləyə biləcəyiniz ən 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 yaxşı, ən bahalı, ən təbii bərabər olmayan şey özünüzü sevmək və özünüzə dəyər verməkdir. Özünüzü sevmək demək Egoist olmaq, narsist olmaq, bencil olmaq deməyi deyil. Bəzi insanlar işi o həddə gətirib çıxardır ki, biz məcbur olub deyirik ki, özünü sevməklə egoistlik arasında incə bir xətt var falan qəla. Bunlar tamamilə başqa bir şeydir. Siz özünüzü sevərək də başqasına fədakarlıq eləyə bilərsiniz. Ancaq hal o hala gələndə ki, artıq qarşınızdakı insan fədakarlıqdan qanmayan bir insandsa, siz orada uje özünüzü sevdiyiniz üçün dayanırsınız və dərinlən bir nəfəs alırsınız, deyirsiniz ki, yox. Bu insan buna dəyməz. Mən buna vaxtımı boşuna sərf eləyirəm. Mən sevgimi boşuna sərf eləyirəm. Mən bundan daha yaxşılarla layiqəm. İndi siz də yolunuzda davam edirsiniz, qəlbinizə daş basaraq. Nə qədər e, belə dramatik olsa da, hər birimiz e, kiməsə sevirik, xoşumuza gəlir, bəzən olur. Sevdiyimiz bizi sevmir, bəzən bizi sevəni biz sevmirik onda iki insanın eyni anda bir-birini sevməsi və bir-birinə dəyər verməsi, həmimək çərçivəsində bir-birinin sevgisini göstərməsi mənim elə ger ki bu dünyada mənim gözümü dolduran e, az bir şeylərdəndir hansı ki iki insanın eyni anda bir-birini istəməsi. <laughs> <-n -n> <laughs> Hoş gəldim, xanım. Və mən əgər sizin də həyatınızda düşünürsüzsə ki sizin sevdiyiniz və sizi sevən bir insan var. <coughs> Təbii ki, o insan üçün fədakarlıqlar etməkdən çekinməyin. Amma yenə yəni də dediyim kimi fədakarlıq var, fədakarlıq var. Baxır necə fədakarlıq dostlar. Ümid edirəm ki, videonu bəyəndiniz. Videonu bəyəndisə, bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Özünüzə dəyər verin və özünüzü qucaqlayın. Sağ olun, sağlamat qalın. Bye bye. Allah'a amanət olun dostlar.